Qaxda baş verən yol qəzasında bir nəfər ağır xəsarət alıb. Bakı FM-in xəbərinə görə hadisə mayın 25-i gecə saatlarında 01 radələrində Qax-Zaqatala avtomobil yolunun Qax rayonu Lakit kəndi ərazisindən keçən hissəsində baş verib. Bakıdan Zaqatala istiqamətinə hərəkət edən Vita markalı sərnişinin daşıyan avtomobil qəzaya düşüb. Qəza zamanı avtomobilin sürücüsü yüngül xəsarət alsa da, maşında olan sərnişin Zaqatala rayonu Yuxarı Tala kənd sakini 2001-ci il təvəllüdlü Safiyə Aydın qızı Şabanlı aldığı müxtəlif dərəcəli bədən xəsarətləri ilə Qax rayon mərkəzi xəstəxanasına aparılıb. Safiyə Şabanlıya Qax rayon Mərkəzi xəstəxanasında ilkin yardım göstərildikdən sonra müayinə və müalicəsi davam etdirmək üçün Zaqatala rayon Mərkəzi xəstəxanasına aparılıb. Ona ağır kəllə beyin travması diaqnozu qoyulub. Xəstənin vəziyyəti ağır qiymətləndirilir. Safiyə Şabanlının vəziyyəti nəzərə alınaraq müayinə və müalicəsi davam etdirilməsi üçün Bakı şəhərindəki xəstəxanalardan birinə göndərilməsi qərarı alınıb. Qeyd edək ki, qəzada xəsarət alan Safiyə Şabanlı tələbədir. O imtahandan qayıdırmış. Faktla bağlı araşdırma aparılır.